Sumqayıt şəhər Cümə məscidinin təşkilatçılığı ilə 20 az təminatlı ailənin övladı sünnət edilib. Bu münasibətlə keçirilən tədbirdə çıxış edən Qafqaz Müsəlmanlar İdarəsinin bölgə qazısı Rauf Sərdarov hər kəsi salamladı və tədbirin əhəmiyyətindən danışdı. Daha sonra çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin nümayəndəsi Fərman Kazımov və digərləri ölkə rəhbərliyi tərəfindən az təminatlı ailələrə göstərilən diqqət və qayğıdan bəhs etdilər. Biz də Ramazanın gəlişi ilə bağlı belə bir toy keçirilməsinin, məsciddə bunun keçirilməsinə qərar aldıq. 20-yə yaxın demək bizim balaca körpə balamızın bugün xeyir işinə, sünnət toyuna deyə imza atdıq. Bu balalarımızı təbrik edirik. Allah təala bunları böyük bir övlad eləsin. Gün o gün olsun. Burada bu məsciddə belə gözəl bir məkanda, müqəddəs məkanda, gözəl ayın gəlişi ərəfəsində bunlar üçün belə bir toy keçirildi, bir xeyriyyə işi keçirildi. Gün o gün olsun biz bunların böyük toylarında iştirak edək. Valideynlər də tədbirin təşkilatçılarına öz minnətdarlıqlarını bildirdilər. Oğlumun sünnət toyudu. Bunu təşkil edənlərin hamısına öz minnətdarlığımı bildirirəm. Kəskər böyüdürəm. Onlar da gətdim ki, burada sünnət eləməyə. Allah onlardan razı olsun, Allah köməklər olsun. Mən də Allah şükür, üç əsgər böyüdürəm. Vətənə, elimizə, obamıza. Üçünü də gətmişəm. Üçünü də inşallah sünnət edətdirəm. Qeyd edək ki, uşaqların sünnət aksiyasının keçirilməsində Sumqayıt şəhər Uşaq Xəstəxanasının da böyük köməkliyi olub. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.